Bilirsən, çox şeylər, bir toya çağırmışdılar məni. Özdə varlı bir toydu. Elə oldu ki, toya getdik, atası qalxdı, dedi ki, mən oğluma diplom almışam. Deməli, diplom alıbsa pulla alıb yəqin. Elə belə də dedi. Elə belə də, qula, toyda deyir, özdə elə böyük, orada elə adamlar oturmuşdu, məndən aşağısı yox idi. Mən də təsadüfən düşməydi o toya. İnanın, deyir ki, mən oğluma diplom almışam, mənim oğlumun neçə yerdə evi var, neçə maşını var, oğlanın da toydu ha. Nə bilim mən, onun ailəsinə də, uşağına da, hamısına da çatar və nəvəsinə, nəticəsinə də çatar qədər pulu var. Deməli, mənim oğlumun heç bir problemi yoxdur. Deməli, mən də 10 nəfər oturmuşduq. Dedim ki, əgər bu adamın problemi yoxsa, bu ölümə məhkumdur. İnsan yaranıb ki, problemləri həll eləmək üçün. Bunun problemi yoxsa, da nəyə yaşayır bu? Bu nədir belə? Bu ələ baxamlıqdır. Biz... Yox, mən sizə bir cümlə üzr istəyirəm, Selizim. Bir cümlə ilə dedim ki, bizim orta məktəbdən müəllimlərimizdən başlamış, məni rəşid eləyən mənim orta məktəb müəllimim olub. İndi mən sizə bir əhvalat söyleyeyim ki, bizim kənddən idi. Bizim kənd 45 köydən ibarətdir. Çox ziyalı bir kənddir. Deməli, oradan bizim Əhməd Vəliyev adlı bir tarix müəllimimiz vardı. Həsən Cəfərli də Böyük Qaramlaq. Deməli, bizim kəndlə Böyük Qaramlaq orta məktəbi 8, 9, 10 sinif orada qurtarılır. Getdik məktəbə 4 kilometr gedirdik, 4 kilometrdə gəlirdik. Piyada. Piyada, bəli, piyada. Və 3 il orada bax, elə oxumuşuq. Məktəbin də direktoru, orta məktəbin direktoru. Bizim kənddə orta məktəb yox idi o dövrdə. Məktəbin direktoru Həsən Cəfərli çox tədbirli, çox belə təşkilatçı bir adam idi.